Azərbaycanın yeganə ən böyük su mənbəyi olan Kür çayı çox ciddi şəkildə quruyur. Ekspertlər bunun iqlim dəyişikliyi ilə əlaqəsinin olduğunu bildirsələr də, əsasən insan amilinin, yəni yanlış idarəetmələrdən də qaynaqlandığını dilə gətirən mütəxəssislər var. Məsələ, ohorsuz və yönləndəmsiz aquaparkların tikilməsi, su qaynaqlarının toplanmasında vacib rol oynayan meşələrin məhv edilməsi Sudan istifadədə səmərəsizlik, çay hövzələrinin düzgün idarə edilməməsi, çayın təbiəyə axınına edilən təsirlər, öncədən həyazan suyunallarının çalınmasına rəğmən hökumətin qabaqlayıcı tədbirlər görməməsi və sair. Hazırda kür sahilində olan rayon və kəndlər demək olar ki, şirin su üzünə həsrət qalıblar. Kənd təsərrüfatı fəaliyyəti, suvarma, becərmə işləri minimuma enib, alimlər artıq Neftçala, Salyan rayonlarının 250 minlik əhalisinin köçmək məcburiyyətində qala biləcəyindən bəhs edilir. Hökumət təcili bu işə əl atmasa, bir azdan kür çayı tarixə qovuşacaq və sıradan bir kanala çevriləcək. Quraqlıq yaranacaq. Bu ciddi şəkildə ekoloji iqtisadi və sosial fəciyəyə çevriləcək. <laughs> Son günlər Kür çayında və Ara çayında baş verən hadisələr çayların təkinin dağıdılması, orada çınqıl şirkətlərinin və zavodlarının tikilməsi, nəticədə çay yatağının 1.5, 2 metr olması gərəkirsən yəni 15, 20, hətta 25, 30 metrə, hətta 30 metrdən daha yüksəyə çıxdığı yerlər də var. Enir və enib və artıq çayda sular yığıla bilməyəcək hala gəlib. Təbii ki, quraqlıq da var, yağışın yağmaması da var, bu il qarın biraz zəif olması da var, amma ciddi bir şəkildə, həqiqətən də qeyd olunduğu kimi insan amilinin də rolu var. Bizim ölkəmiz mümin bit ölkədir. Heç olmasa çaylarımıza sahib çıxmalıyıq və bizim hökumət də gəlib koronavirusdan və toylardan və yaslardan hesabat verincə məhzisə bax belə ciddi işlərin qulpundan yapışıp hel etməlidir. Kür çayı qurumamalıdır. Aras çayı qurumamalıdır. Azərbaycanın şirin və təbii su ehtiyatlarının e, mənbəyinə balta çalan adamların da ömrünə və varidadlarına baltı atçala bilməlidir hökumətimiz.